Əməkdar artist Nigar Şabanova Qaragözova hərbiçi həyat yoldaşından danışıb. Nigar Qaragözova Xəzər televiziyasında efirə çıxmayacağını bildirib. Azərbaycan qadınları çox dözümlüdür, güclüdür, səbirlidir, ailə üçün çox fədakardılar. Biz hər şeyimizi ailəmiz üçün fəda edəcək qədər qururlu Azərbaycan xanımlarıyıq. Düzdür, mənim üçün bu seçim çətin oldu. Bir müddət söz-söhbətə səbəb oldu. Həqiqətən bir yaradıcı incəsənət adamı üçün çox çətindir. Çünki bir tərəfdə sənət, bir tərəfdə isə ailənin yanında olmalısan. Tədricən biraz sənətdən uzaqlaşmağa başlayırsan. Məsələn, həyat yoldaşım xidmətə gedəcək. Bu mənim son efrimdir. O gəlməyənə qədər efrə çıxa bilmərəm. Və sağ salamat qayıtsın, üzüm gülsün. Qeyd də ki, Nigar Şabanova hərbiçi Xəyyam Qaragözovla ailə qurub.